Aleykum selam ve rahmetullahi ve berekatuhu. Deməli qardaş bu mehir barəsində sual verdi boşunan kimsə. İlk öncə bir şey bildirmək istəyirəm ki, Peyğəmbər sallallahu əleyhi və səlləm İmam Əbu Davudun və İmam Ət-Tirmizinin və İbn Məcənin rahimehumullahın öz sünnə kitablarında rivayet edən Şeyx Əlban rahimehullahın səhih dediyi Savban radiyallahu anhdan rivayet olunan hədisdə deyir ki, Əyyümə imraətin سألت زوجها طلاقا في غير ما بأس لم يرح أو لم يجد رائحة الجنة. Hər hansısa bir qadın heç bir problem olmadığı halda, yəni heç bir müşkilə yoxdur, heç bir problem yoxdur, səbəbsiz yerə ərindən talaq istəyərsə, cənnətin iyini belə duymaz. Cənnətin iyini belə duymaz. Və ona görə haramdır. Qadına haramdır ki, heç bir səbəb olmadığı halda ərindən talaq istəməsi. Ərinə deməsi ki, məni boşa. Və bundan sonra əgər xulva olubdursa qadınla kişi arasında, bu xulvanı da ki, alimlər müxtəlif belə şərhlər veriblər. Yəni, qadınla kişi tək qalıbsa, artıq nikah bağlandıqdan sonra, yəni, bəzilər deyirlər ki, ona baxmaq kifayətdir. Yəni, şəhvətlə baxması. Bəzilər deyirlər ki, toxunması kifayətdir. Bəziləri deyirlər ki, əlaqədir. Daha doğrusu, burada necə ki, İmam Əhməd Rahimullahın bu barədə sözü var. Daha doğrusu, xalva, yəni əlaqə deməkdir. Yəni, artıq nikahdan sonra qadınla əlaqədə olubsa, vacibdir ki, mehir tam şəkildə verilsin. Vacibdir ki, mehir tam şəkildə verilsin. Və əgər bu talaq, qadının talağı tələb etməsi, talağı istəməsi şəri bir səbəb olmadığı haldadırsa, yəni kişi onu, heç bir ona sıxıntı vermir, heç bir ona çətinlik yaratmır, heç bir səbəb olmadan qadın talaq istəyirsə, bu zaman kişi haqlıdır ki, talaq verməsin, hətta o mehri dala qaytarana qədər. Hətta o mehri, verdiyi mehri dala qaytarana qədər. Buna dəlil nədir? Səbit ibn Qeys radiyallahu anhunun zövcəsi gəlir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mən Səbitdən boşanmaq istəyirəm. Belə-belə şikayət edir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ətəruddinə əleyhi hədiqata. Deyir ki, onun deyir ki, haqqını o mehri dala qaytarırsan və həmin o qadın da deyir ki, Səbit ibn Qeys radiyallahu anhunun zövcəsi deyir ki, bəli qaytarına. Və onda Peyğəmbər sallallahu aleyhi ve sellem Səbit ibn Qeys radiyallahu anhu deyir ki, onda ona talağı ver. Onda ona talağı ver. Və bu hadisdən də alimlər deyirlər ki, əgər səbəb olmadan, heç bir səbəbsiz istəyərsə boşanmağı, onda kişinin haqqıdır ki, nə qədər mehir veribsə, hətta onu geri qaytarsın. O verdiyi mehri geri qaytarsın. Və bu geri qaytardıqdan sonra artıq boşuyur. Geri qaytardıqdan sonra, yəni kişinin haqqıdır. İstəsə bunu eləyə bilər. İstəsə bunu edə bilər. Hətta bəzi alimlər deyirlər ki, hətta bundan çox belə götürə bilər, verdiyindən daha çox. Amma daha səhih olan odur ki, nə qədər veribsə mehir, onu dala götürür. Və burada qadının heç bir haqqı yoxdur. Və burada qadının heç bir haqqı yoxdur. Sadəcə, əgər xalva olmazsa, onda verilmir. Yəni, məsəl üçün, nikah kəsilib, əlaqə olmadı və qadın talaq istəyir. Qadın talaq istəyir. Və bu zaman verilmir. Əgər xalva oldusa, onda tam şəkildə, yəni əlaqə oldusa, xalva dedik ki, əlaqədir və bunda tam şəkildə verilir. Əgər yox olmadısa, onda qadına o mehri verilmir. Barakallahu fikum.